Salam mənməzlər. Salam mənməzlər. Kətəkəmini oca, çoca. Bu gün döşəmə pulu, paytaxt salatı bişiririk. Elmira xanım, sizə kömək eləməliyəm. Onu elə eləmirlər. Püre elədirsə Elmira xanım. Ev yoxdur. Paytaxt püresi yeyərsən. Yaxşı da biri qədər. Elə nə var ki, onu ora atırsan da, nə olsun? Ay sənə qurban. Bunu ora əndərmirsən? Ay bala deyən. Parağat dursun. A bu qədər tuz atarlar Elmira xanım. Bir dəqiqə deyən də. Onu da qabıq soyulmalıdır. Yox. Ay ya. Ay sən nə tatlı pulu. Bütün bunlar sabah saat 11:20-də mənim süfrəmdə. Baş sponsor Final Yağları. Xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları. Sponsorlar Aura və Final Tomat Pastası.